Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Dövlət Sərhəd Xidmətinin Horadiz və Göytəpə Sərhəd dəstələrinin əməkdaşları tərəfindən ümumi çəkisi 106 kilogram 495 gram narkotik vasitəyə bənzər maddələrin və 4000 ədəd psixotrop tərkibli həblərin qaçaqmalçılıq yolu ilə İran İslam Respublikasından Azərbaycana keçirilməsinin qarşısı alınıb. Bu barədə Yeni Sabah.az-a Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzində məlumat verilib. Bildirilib ki, may ayının 12-sində saat 00:30-da Horadiz Sərhəd dəstəsinin xidməti ərazisində Füzuli rayonunun Qazaqlar kəndinin yaxınlığında yerləşən Sərhəd zastavasının sahəsində xidmət aparan Sərhəd naryadı tərəfindən Dövlət Sərhədinin İran İslam Respublikasından Azərbaycan istiqamətində pozulmasına dəlalət edən əlamətlər aşkar edilmiş, Sərhəd zastavası dərhal silaha komandası ilə qaldırılmış, ərazi qapatılmışdır. Həyata keçirilmiş sərhəd axtarışı və əməliyyat tədbirləri nəticəsində sərhəd boyu ərazidə kolluqların arasında gizlədilmiş bir ədəd qara rəngli bağlamanın içərisində təxmini çəkisi 9 kilogram 400 gram narkotik vasitə marixuanaya bənzər maddələr aşkar olunaraq götürülmüşdür. May ayının 15-də saat 02:20 radələrində Göytəpə Sərhəd dəstəsinin xidməti ərazisində Yardımlı rayonun Abbaslı kəndi yaxınlığında yerləşən Sərhəd zastavasının sahəsində xidmət aparan Sərhəd naryadı 4 nəfər naməlum şəxs tərəfindən İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində dövlət sərhədinin pozulmasını müşahidə etmişdir. Sərhəd zastavası dərhal silaha komandası ilə qaldırılmış, xidməti ərazi qapadılmış, sərhəd pozucularının təqibinə başlanılmışdır. Sərhəd naryadı tərəfindən dayan əmri verilərək havaya xəbərdarlıq atəşi açıldıqdan sonra qaçaqmalçılar əlinlərindəki bağlamaları yerə ataraq relyefi mürəkkəb, ərazinin sıx kolluq olmasından istifadə edərək geriyə İran İslam Respublikası istiqamətinə qaçmışlar. Ərazidə aparılmış axtarış tədbirləri nəticəsində 4 ədəd bağlamanın içərisində ümumi çəkisi 79 kilogram 545 gram narkotik vasitəyə, 580 gram heroin, 27 kilogram 940 gram marixuana, 3 kilogram 665 gram metamfetamin, 2 kilogram 410 gram tiryəkə bənzər maddələr və psixotrop tərkibli 4000 ədəd metadon 40 həbbi aşkar olunaraq götürülmüşdür.